Yenidən ölkə gündəminə qayıdırıq. Zaqatalada dönərdən kütləvi zəhərlənmə ilə bağlı ilkin araşdırmalar yekunlaşıb. İctimai yaşam müəssisələrinin fəaliyyəti dayandırılıb. Götürülən nümunələrin nəticələri də artıq bəllidir. Araşdırmanın ilkin nəticəsi onu deməyə əsas verir ki, ilkin diaqnoz bundan ibarətdir ki, həmin ərazidə bakterial çirklənmə baş verib və sanitar gigiyenik tələblərin pozulması səbəbindən qida məhsulunda belə zəhərlənmə halı yaradacaq nəticəyə gəlib çıxmışıq.